Bitməz bu həyəcan, bitməz bu təlaş. Necə sevmisənsə, əzabında çək. Dedim dönə-dönə yad ol, uzaqlaş. Nəyini sevirdin, xayirək? Gördünmü? Gördünmü heç imiş çırpınışların? Bəlkə də haqlıydın, de biz də bilək. Günahkar göstərir səni susmağın, qəbul et səhvini, yanıldın ürək. Bu nakam məhəbbət, bu sən sevindi. Otur saxta eşqin, dərdin çəkindi. Sayəndə nə qədər düşmən sevindi. Bəs niyə deyirdim, vaxtında əl çək. Sevmə ürək sizi, sevmə ürək.